Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Novosibirskdə polis əməkdaşı tərəfindən başından güllələnən Azərbaycanlı vəfat edib. TASS xəbər verir ki, bu barədə Səhiyyə Nazirliyinin regional bölməsindən bildirilib. Xatırladaq ki, Novosibirskdə polis sürət həddini aşan avtomobilin sürücüsünü saxlayıb. Sürücü şəxsiyyətinin müəyyən olunması üçün polisin xidməti avtomobilinə tərəf aparılıb. Bu vaxt sərnişinlərdən biri 19 yaşlı vəkil adlı şəxs polisə müqavimət göstərməyə başlayıb. Hüquq mühafizəçisi güc işlədərək gəncin qollarını geri qaldırıb və onu kapotun üstünü uzandırıb. Bu zaman ehtiyatsızlıqdan əlindəki tapancadan atəş açıb.